Global istiləşmə ilə birlikdə son illərdə dünyanın bir çox yerində anormal təbiət hadisələri, qasırğalar, daşqınlar və həddindən artıq isti dalğaları yaşamaya başlayıb. Dünyada, xüsusilə Avropada həddindən artıq istilər səbəbilə həyatını itirənlərin sayı artarkən bəzi elm adamları Yaxın Şərq, Şərqi Aralıq dənizi, xüsusilə Şimali Afrika kimi quraqlığın yaşandığı bölgələrdə insanların kondisionersiz yaşaya bilməyəcəklərini deyir. Bəs həddindən artıq isti dalğalarla insan sağlamlığına təsiri nədir? İnsanlar üçün çox isti hansı dərəcə diapazonundadır? Təbii ki, bu mürəkkəb problemi bir kontekstdə izah etmək mümkün deyil. İnsanlar fərqində olmasalar da həyatlarının müəyyən dövrlərində həddindən artıq isti və susuzluğa məruz qala bilərlər. Ancaq bununla bağlı sağlamlıq riskləri yaşa, bədən quruluşuna, mövsümi dövrə, coğrafiyaya və xəstəlik vəziyyətinə görə dəyişə bilər. Onlara daha diqqətli olmaq lazımdır. Kiçik uşaqlar, hamilə qadınlar, tarlada və ya ev iş yeri xaricində fiziki cəhətdən daha çox tələb olunan işlərdə çalışanlar hər cür temperaturun normadan yuxarı qalxma riski altındadır. Diqqət edilməli olan digər amillərdən biri də mövsümi normalardan kənar temperaturlardır. Məsələn, yay yaxınlaşdıqca bədənimiz həddindən artıq istilərə uyğunlaşır. Bu səbəbdən yazda maddələr mübadiləmizin isti dalğasına tab gətirməsi avqustun ortalarına nisbətən xeyli çətindir. Nəhayət, insanın hansı coğrafiyada və regionda böyüdüyü çox önəmlidir. Məsələn, İstanbulda, Barcelonada və ya Romada böyüyən bir insanın 30 yaşını tamamladıqdan sonra həddindən artıq istilərə uyğunlaşması Dublində və ya Helsinkidə böyüyən birindən daha asandır. Bir sözlə, insan orqanizminin həddindən artıq temperaturlara həssaslığı nisbi anlayışdır və hamı üçün eyni ehtiyat tədbirlərini görmək düzgün deyil. Ancaq soyuq iqlimdə böyüyən, xroniki xəstəlikləri olan və yaşlı insanlar aşırı isti dalğalarına qarşı çox diqqətli olmalıdır. Yaş irəlilədikcə maddələr mübadiləsinin sürəti yavaşlayır və xəstəliklər çoxalır. Xüsusilə 65 yaş bu baxımdan kritik həddir. Çünki 65 yaşdan sonra immun sistemi sürətlə zəifləyir və orqanizmin xəstəliklərə və xarici amillərə qarşı həssaslığı artır. Lazio Regional Səhiyyə Xidmətinin tədqiqatçısı iqlimşünas Francesco De Donat bu barədə demək, xəbərdar etmək və ya rəqəm vermək çox çətindir. Hansı dərəcə hər kəs üçün çox istidir dedi. Bu universal bir şeydir. Ona görə də istilik dalğası və ya dərəcənin beynəlxalq tərifi yoxdur. Bu səbəbdən biz Avropa və ya ümumilikdə dünya üçün riskli temperatur diapazonu və ya həddi verə bilmərik. Bununla belə, bütün alimlərin razılaşdığı bir şey var ki, o da dünyanın üzləşdiyi rütubət problemidir. Yer istiləşdikcə atmosfer daha çox su və su buxarını saxlayır. Havadakı rütubət və su buxarının nisbəti müəyyən səviyyəyə qalxdıqda bədənin həddindən artıq istilərə qarşı müdafiə mexanizmi işə düşür və soyutma prosesini başlatmaq üçün tərləmə artıq işləmir. Məsələn, Fars körfəzinin bəzi hissələrində, Pakistanla, Meksikada və Cənub-Şərqi Asiyada temperatur və su buxarının dərəcəsi ilin müəyyən vaxtlarında təhlükəli həddi keçir. Ancaq bəzi insanlar üçün rütubət ən azı 75% olduqda, hətta adi yay temperaturu 38 dərəcə Selsi ölümcül ola bilər. Alimlərin fikrincə, yaxın 50 ildə dünyada 3 milyard insan bu şəraitdə yaşamalı olacaq.